Azərbaycan torpaqlarının 20%-i 30 ilə yaxın bir müddət ərzində işğal altında olsa da, bu bölgə üzrə hava proqnozları bir gün olsun belə dayandırılmıyor. Çünki bir gün bu torpaqların öz sahiblərinə geri dönəcəyi ilə bağlı ümidlər heç vaxt sövmüyor. Bəs Qarabağda hava ilə bağlı proqnozlar necə müəyyən olunurdu? Əməkdaşlarımız Qarabağın havasının, belə demək mümkünsə, ölçüldüyü regional hidrometeorologiya mərkəzindən birində olublar və həmin bu suala aydınlıq gətiriblər. İzləyək. 30 ilə yaxın işğal dövrü ərzində Qarabağdan hava proqnozlarının kəsilməməsi qərb bölgəsində fəaliyyət göstərən hidrometeoroloji stansiyaların hesabına mümkün olub. Yəni işğaldan sonra qərb bölgəsində yerləşən hidrometeoroloji stansiyaların məlumatları təhlil edilirdi. Eyni zamanda burada peyk müşahidə sistemi rəqəmsal modellərdə rol oynayırdı. İşğaldan əvvəl isə Qarabağda su obyektlərində 17 məntəqədən ibarət və 100 illik tarixə malik olan müşahidə şəbəkəsi fəaliyyət göstərirdi. İşğal dövründə Qarabağın havası həm də Qərb Regional Hidrometeorologiya Mərkəzinin məlumatları hesabına təhlil edilib. Ümumiyyətlə, Qarabağın məlumatlarının hazırlanmasında 95% rolu məhz bu mərkəz oynayıb. Saat 16-da yazın, günəşin davamiyyəti. Saat 16.00-da. Ayın 16-sından 19-a qədər olan reyonu yazın. Yaxın ərazidə radarın yerləşməsi, stansiya məntəqələrimizin məlumatı və Qarabağın Ağdam bölgəsində və Tərtər zonasında olan stansiyalardan alınan məlumatlar və hidroloji məntəqələrimizdən alınan məlumatlar, bu belə deyək, ora həmin bölgə üçün proqnozların verilməsi mümkünlüyünü ortaya qoyurdu. Demək olar ki, 80% verdiyimiz proqnozlar həmişə düz çıxıbdı bölgə üçün. Biz həm müasir avtomat stansiyadan, həm də ənənəvi sundan ölçüş işləri aparırıq. Müqayisəli şəkildə aparırıq hər ikisindən də. Avtomat stansiyada dəqiq göstərir, ənənəvi də. Çox müqayisə eləyirik, temperaturalar, ölçülərimiz demək olar ki, eyni olur. 0-1-0-2 fərq, o da fərq sayılmır. Sadəcə işıq olmayanda, onda biz də ənənəvi üsul əlimizdən tutur, istifadə eləyirik. Azad Qarabağın 3 günlük hava proqnozuna gəlincə, Qarabağımızda növbəti 3 gün ərzində havanın temperaturunun yağıntısız keçəcəyi proqnozlaşdırılır. Qısa müddətli şimşək çaxacağı və dolu düşəcəyi ehtimal edilir. Qərb küləyi əsəcək, küləyin sürəti saniyədə 5-10 metrə, arada isə 12 metrə çatacaq. Ümumiyyətlə, hava gecə 5-10 dərəcə, gündüz isə 15 dərəcəyə də temperatur yüksələcək. Bəzi yerlərində isə temperaturun 25 dərəcə olacağı proqnozlaşdırılır. Ümumilikdə isə Qarabağın havası gələcəkdə burada qurulacaq infrastruktur hesabına ölçüləcək. Belə ki, Qarabağa qayıdış çərçivəsində hidrometeoroloji şəbəkənin bərpası da nəzərdə tutulur. Yəni proqnozlar ilə birbaşa Qarabağda fəaliyyət göstərən 13 avtomat hidrometeoroloji stansiya vasitəsilə müəyyən olunacaq. Yaxın 4-5 il ərzində mərhələli olaraq həm meteoroloji müşahidələr, eyni zamanda Qarabağ bölgəsinin bildiyiniz kimi çox sıx çay şəbəkəsi, hidroloji şəbəkəsi mövcuddur və burada biz eyni zamanda hidroloji məntəqələrinin bərpasını da planlaşdırılırıq və əldə alınan məlumatlar Qarabağda digər sahələr üçün planlaşdırmanın səmərəli aparılması üçün xidmət göstərəcəkdir. Stansiyalardan üçü Tərtər çayın üzərində yerləşəcək, digərləri isə Xançı çay, Qarqar çay, Elif çay, Köndələn çay, Zabux çay, Bərgüşat çay, Oxçu çay, Bəsit çay və Araz çayında quraşdırılacaq.